vaxtınız xeyir əziz kanal 21 izləyiciləri. Bugün sizə daha bir yeni xəbəri çatdıracağıq. Əvvəlcə kanalımıza abunə olub videomuza like atmağınızı sizdən xahiş edirik. Xoş izləmələr, indi isə xəbər vaxtıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Cavid Əbdülqədirə və əlillik təyinatlarının kəsilməsi ilə bağlı məsələ aydınlığı gətirib. Oxaz məlumatına görə o bildirib ki, əlillik təyinatlarının kəsilməsi ilə bağlı edilən müraciətlərin əksəriyyəti əsassızdır. Araşdırma zamanı məlum olur ki, əlilliyin təyin olunan müddəti başa çatıb, həmin şəxslər yenidən müraciət etməlidir. O qeyd edib ki, 2020-ci ildə əlillik təyinatı ilə bağlı qiymətləndirməyə 80 mindən artıq müraciət daxil olub. Cəmi 31%-nə müsbət cavab verib.